günə qədər rayon DSK yolu adı ilə tanınan ərazidə yaşayan vətəndaşlar küçəyə toplaşaraq etiraz ediblər. Onlar yollarının pis vəziyyətdə olması və işıqlandırmanın olmamasından şikayətçidirlər. Vətəndaşların sözlərinə görə onlar bu məsələ ilə bağlı müvafiq qurumlara müraciətlər etdikdə onlara məsələnin həll ediləcəyi deyilsə də həll yolunda addım atılmayıb. Təfərrüatlar video reportajda. Ünvanı qeyd edərdiniz. Ünvan Binəqədi rayonu DSK yolu bura gedir. Döngə 12-nin sakinləridir. Hamı yığılıbdır. Şəhətimiz ondan ibarətdir. Yenə deyirəm təkrarçılıq olmasın. Qardaş, burada asfalt örtüyü çox pis vəziyyətdədir. Sadəcə biz öz maddi vəsaitimiz, öz maddi vəsaitimiz hesabımıza gəlib burada biz çəkdirmişik, qrabellər, şeybellər tökülübdür. Lakin dövlət tərəfindən, Binəqədi İcra Hakimiyyəti tərəfindən və yaxud da Azər Avtoyol tərəfindən heç bir iş görülməyibdir. Müraciət də olunubdur, sənət var, sübut var, hər şey burada da agentlik tərəfindən. Neçə dəfə Binəqədi İcra Hakimiyyətinə müraciət etmişsiniz, qəbul olmuşsunuz? İki dəfə rəsmi olaraq, mən olaraq müraciət eləmişəm. Deyilib ki, 2021-ci ilin sənətlər də var. Buyurun, baxa bilərsiniz. Burada deməli, cəmaatın ərizəsi də var, zərflik üçün hamısı qeydiyyatdan keçibdir. Sadəcə burada 70 neçə nəfərində qolu var. Baxın, yani, 73 bu, nəfərin, sizin məhəllədə yaşayan, bəli, bu sakinlərin hamısının adlı siyahı qoludur. Hamısı da yığışıb, sadəcə bura çox adam yığıla bilərdi, sadəcə iş çoxluğu olduğundan yığışa bilməyiblər. Bizim şikayətimiz, tələbimiz, xahişimiz ondan ibarətdir ki, qardaş, bizim bu yolumuz tez bir zamanda çəkilsin, çünki büdcədən də pul ayrılıbdır. Nazirlər Kabinetinin qərarına əsasən büdcədən pul ayrılıbdır bura. Cənab Prezidentimiz də pul ayrılıbdır, rayonların inkişafına görə pullar ayrılıbdır. Qardaş, heç bir asfalt örtüyü burada çəkilməyibdir və işıqlandırma sistemimiz bizim burada yoxdur. Gecə axşam vaxtı burada qadın, yaşlı kişi hamısı gəlir, zajqalka işığından keçə-keçə gəlirlər. Biz xahiş edirik və tələb edirik ki, bizim bu problemimizi həll eləsinlər. Binəqədi rayon İcra Hakimiyyəti və Azər Avtoyol, Qapalı Səhmdar Cəmiyyəti. Bax, o diyor, bərbərxananın yanından bəri, gecə qadın işdən gəlir, uşaq məktəbdən çıxıb gəlir. Onun hamısı evinə zəng gəlir ki, gəl mənə apar evə. Yəni, orada hansısa, məsəl üçün, bax, belə gözləyəcək də, çöl itlər gözləyəcək, bir adam orada darışıb yesə, heç kimi xəbər olmaz. Bir adamı orada öldürsələr, heç kimi xəbər olmaz, deyil. Mümkün olan hal deyil. Yəni, biz Bakı, ən azından Bakı şəhərində yaşayırıq da, bildin nə dəyər? O yuxarılarda hər tərəfdə, bütün işıqlandırma, hər yerdə var. ATV villaları deyilən bir yerdir. Bu nətən ola bilər ki, burada ahali yaşayır. ATV villaları deyilən yerdir. Orada ahali yaşayır. Bu ahali nəzərə alır. İşıqlandırma sistemdə var. Bunu, yəni asfalt örtüyü, işıqlandırma, qoca gəlir, işdən çıxıb gələn gəlir, məktəbdən gələn gəlir. Mən şəhsən öz oğluma zəng gəlirəm, axşam toran vuran oradan gəlir. Gəlirəm, gəl mənə apar evə, gözüm görmür. Yıxılıb qalacağım asfaltın ortasında. Başqa nə problemlər? Siz qeyd etdiniz ki, büdcədən pul da ayrılıb. Sizcə səbəb nədir ki, bütün küçələrdə bu yollar var, burada yoxdur? Səbəb olur ki, gecikmə başlayır da, qardaş. Pullar bilmirəm, hara gedir, nə olur. Büdcədən pul ayrılıbdır, yəni eşitdiyimizə, bildiyimizə görə. Çünki dedilər ki, Nazirlər Kabinetinin qərarına əsasən 2021-ci ilin proqramına salınıbdır. Burada da bizə yazılıb ki, 2021-ci ilin təkliflər təqdim planına təqdim edilmişdir. Siz icra hakimiyyətində qəbulda olanda sizə nə cavab verdi? Qəbulda olduq rəsmi, oradan da həmin Mavin ərizə ilə müraciət eləmişdi Azər Avtoyola. Azər Avtoyol da bizə rəsmi müraciət elədi ki, 2021-ci ilin axırına qədər yol çəkilib təhvil verilməlidir. Yol örtüyü falan, hər şey qaydasındadır. Nətən yəni, biz Bakı şəhərində yaşayırıq. Belə şey olmaz axı. Bunun qocası var, qarısı var, bunun məktəbə gedəni var, bunun işə gedib gələni var. Hamı ki, oradan bərbərxananın yanına zəng gəlir, deyir ki, gəmən apa, oğluna bir zəng gəlir, ailəsinə bir zəng gəlir. Sizin tələbiniz yol və küçələrin işıqlandırılması. Birbaşa. İşıqlandırılmasıdır, bir də yol asfalt örtüyü vurulmasıdır. Yəni, elə dediyimiz kimi, 450-500 metr yoldur. Biz artıq dərəcədə dövlət qurumlarından xahiş edirik. Sadəcə mən Alim müəllimin qəbulündə də olmuşam, yol Azər Avtoyolunun rəisi Alim müəllim var, onun qəbulündə də olmuşam. Deyilib ki, dəfələrlə tədbirlər planına salınıbdır, iş görüləcəkdir, amma iş nəticəsizdir. İş də göz qabağında, heç bir iş görülməyibdir. Biz artıq dərəcədə xahiş edirik, Anar Nəzəfildən müəllimdən xahiş edirik ki, bu problemi işıqlandırsın və bu problemə bir canə qalmasın. Bu cəmaatın burada yolunla bağlı. Özünüzü təqdim edin. Adım Vali, İmranov Vali Şuruqlu. Burada yaşayırsınız? Burada yaşayırım deyə bu yolda. Bax, uşaq gedir məktəbə, özümüz gedirik. Gələ bilmirik, batırıq zıqa. Buna xahiş elə, bunu da. Hava atan bizi 4 ildir, 5 ildir buradayım.
Hala deyirler, bu da çekilir, bu da çekilir. Hala da yol çekilir, geri yol çekilir. Bəs biz nə qarmalıyız, kimə müraciət eləməliyik? Belediye geçti, ora bura geçip gir geldi geldi, hele de gelirler, gene de gelirler. Bəs biz neyini yiyek? Bizi de gözüksürüm. Bak siz avtomobildesiniz hazırda. Gedirsiniz, maşını yurduzdurursunuz falan deyirsiniz, yollar çaladı. Necədir vəziyyət? Bak necə görsən elədir vəziyyət, necə olmalıdır ki? Vəziyyət dağılır deyir maşın keçdi. Maşın dağılır, zapsas baha, hər şey bahadır. Hər şey bahadır, prosta pul yoxdur. Yollar yoxdur. Yolların vəziyyəti deyirsiniz. Heç olmasa, xayiş eləyin o yuxarıda oturanlardan cəmaata hər əsində 2 metr qalın ip versinlər ki, cəmaat özünə çıxış yolu tapsın. Belə başqa cür alınmır. İpini necə edir? Asmağa da su dolbalar vardı, təzə su dolbalar. Sağ ol. Bizim binaları, bəli, bax danışdınız, yarımçı kaldı sözünüz. Siz de bu ərazidə yaşayırsınız. Bəli, bəli, bir gün oldum da, deyir, sarı binanın yanında. Ha, bir dəqiqə. Bax, orada yaşayıram. Aha. Bu deyir, bu yolundan gedib gəldik. Eyni yoldu. Eyni yoldu. Bu o tərəf yapdı. Buradan gəlib uşağı aparırım, belə gətirirəm belə. Ya uşağı gedirəm. Maşın gəlirdi, suyu batırıb belimizə. Bəs uşaqlar nə qədər dərsə gedən uşaqlar nə edir? Nə edir bəs biz nə qərar? Kimə? Çətin nə qədər icra hakimiyyəti başçısı sizi qəbul edib heç bu məsələnin bağlı? Yox, qəbul edib. Yoxsa getdi vallahi. Mavinin qəbulunda olmuşuq. Olmuşuq deyib bunlarla. Mavinin qəbulunda olmuşuq. Mavin də deyir ki, biz yazıb rəsmi sürətdə göndərəcəyik hazır həftəyə. Daha göndərilib də, lakin iş göz qabağındadır. Heç bir iş görülməyibdir. Bizim başqa heç bir problem yoxdur. Artıq dərəcədə xahiş edirik ki, özə hər ay cənab prezidentimiz bu yolların infrastrukturun yaxşılaşdırmasına görə pullar da ayrılır. Biz artıq dərəcədə Binə Qədir ayın icra hakimiyyətindən, bizim bələdiyyə sədrimizdən xahiş edirik ki, bizim bu problemimizdən maraqlansın, bu yolumuzu çəkilişini biz bir də son qoysun buna. Bir də bu yolun işıqlandırması, qalan heç bir problem yoxdur. Allah canınızı sağ eləsin. Baxın, xanımlara yaxınlaşaq. Kim danışmaq istəyir, ümumiyyətlə vəziyyət necədir? Bir iki kəlmə deyin də, yəni necədir? Bax, siz də əziyyət çəkirsiniz. Biz də əziyyət çəkirik, uşaqlarımız əziyyət çəkir. Məktəbə gedirik, 2 dənə ayaqqabı götürməyə məcburiyyətində qalırıq. Aparıq yola gedəndə, məcburuq ki, məktəbə çatanda. Birini də geyindirək uşağım. Valla, yoldaşım işdən gəlir, özüm bir yana gedib gəlirik. Məcburuq ki, ya burdan qaloşla gedək yola, asfaltda ayaqqabı dəyişək. Yəni, çox çətindir, çox çətin vəziyyətdə. Taksiyə qədər, nəinki taksi? Valla, heç ambulans gəlmir. Xəstəmiz olur, ambulans gəlmir ki, yolumuz pisdir. Gəlir yoldan qayıdırlar. Taksiyə zakaz edirik, gəlir yolun başından qayıdırlar. Yəni, içəri girən yoxdur. Artıq dərəcədə xahiş edirik. Yəni bizim bu işimizə baxılsın. Biz də ödəyirik. Bələdiyyənin pulunu ödəyirik. Su pulu ödəyirik. İşıq pulu ödəyirik. Qaz pulu ödəyirik. Yəni cəmaat kimi biz də boğazımızdan kəsirik. Uşağımızın əynindən kəsirik. Biz də bu şeyləri edirik. Artıq dərəcədə xahiş edirəm. Böyük məmurlarımızdan, yuxarıda oturanlarımızdan bizi də nəzərə alsınlar. Bizim də körpələrimiz var, bizim də ailəmiz var, biz də gedirik, biz də... Bax, xahiş edirəm, turbanın üstündən gedib gəlir. Neçə dəfə şəxsən mənim özüm o turbanın üstündən yıxılmışam. Ayağım sürtüb, olmur. Bu arxamızdakı turbadan gedir söhbət. Bəli, bəli, bu arxada yoxundur. Geçə turbalar var, su turbalar var. Məcbur qalıb onun üstündən gedirik. Onlarda sürüşəm. Ona görə məcburuq. Xahiş edirik sizdən, yuxarıda oturan məmurlarımızdan. Bizi başa düşən insanlarımızdan, deputat seçmişik, deputatımızdan. Görmüsünüzmü deputatı, tanıyırsınızmı? Deputatı tanımırıq, görmürük. Kimdir? Heç valla bizim, bilmirəm kimdir, bura baxın. Bu ərazidə kimdir, deputat mısınız? Ərazidə deputatı da bilmirəm, amma xahiş edirəm. Otursun, kresloda oturduğu kimi artıq dərəcədə xahiş edirəm. Bizi də, bizim səsimizlə oturub orada, indi kağızla da olsa, səs verməklə da olsa, oturub, heç olmasa bizi başa düşsün. Biz artıq dərəcədə xahiş edirik, heç nə demirik, yolumuzu düzəlsin, biz də ki, işıqa, qaza, suya pul ödədiyimiz kimi. Seçki vaxtı, seçkiyə getmişsinizmi? Bəli, hər seçkidə də iştirak edirəm mənim özüm. Səs verdiyiniz deputatı tanımırsınız? Yəni, deputata düzdür, bu il bu deputat seçkisində xəstə olmuşam, getməmişəm, ona görə bəlkə tanımıram. Amma həmişə vermişəm, səs də vermişəm. Bəs əvvəlki deputatınız kim idi? Mən burada bir 5 ildir yaşayıram, ona görə dəqiq tanımıram. Aydın məsələ. Yəni xahiş edirik ki, amma tanımasam da xahiş edirik. Deputatımıza, məmurumuza, yəni düzəltsin. Yəni bunları bizə nəzərə almaq şərti ilə ki, bunu yola versinlər. Bizim yolumuz düzəlsin. Şu uşaqlarımız işıqlandırılsın, uşaqlarımız
yazıqsılar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.